Geyimlər qadın sağlamlığına inanılmaz dərəcədə zərər verə bilir. Bu siyahıda hündürdaban ayaqqabılar, ağır çanta və boyunbağlar, dar paltarlar var. Bu, əsasən gənc qızlarımıza aiddir. Xüsusən alt paltarlarının keyfiyyətinə fikir verilməlidir. Yeniyetmə qızın həyatında ən önəmli məqamlardan biri dəblə geyinmək və gözəl görünməkdir. Amma bu məsələ illər sonra, yəni həmin qız ailə qurduqdan sonra və ya ana olmaq istərkən əsl əmmaya çevrilə bilər. Məsələ ondadır ki, dar geyimlər və hündürdaban ayaqqabılardan yanlış və aşırı istifadə sonsuzluq kimi ağır nəticəyə səbəb olur. Çox dikdaban ayaqqabı geyinmək olmaz. Hamiləlikdə isə çox kiçik bir dabanı olan ayaqqabılar seçilməlidir. Qadınların uzun müddət dar şalvar geyinməsi damarların sıxılaraq qeyri-normal vəziyyət almasına səbəb olur. Rəhimdə iltihablanma, göbələk ayaqların büküm yerlərində yaraların əmələ gəlməsinə gətirib çıxarır. Həkimlər bildirir ki, çox dar şalvar və korsetlər mütəmadi geyinilərsə, rəhim və yumurtalı xərçənginə də səbəb ola bilir. Bəli, araşdırmamız göstərir ki, məsələ yetərincə ciddidir. Amma bu o demək deyil ki, biz sevdiyimiz məşğuliyyətdən, yəni geyinməkdən, bəzənməkdən vaz keçməliyik. Biz bilirik ki, hündürdaban çox ziyandır. Ancaq platforma olduqda daha tarazlayır və onurğaya daha az ağırlıq düşür. Geyimlərdə isə daha çox bizə narahatlıq verən şalvarlardır. Cins şalvarlar təbii materialdandırsa, o zaman geyindikcə açılır və daha rahat olur. Süni materialdan olsa, mümkün qədər bədənlərinə uyğun olmalıdır ki, bədən ölçüsünü deformasiya etməsin. Yəni zamanla o hissələrdə qüsurlar yaratmasın. Video xoşuna gəldisə, bəyən, kanala abunə deyilsənsə, abunə ol, başqaları görsün deyə paylaş.